Fərqanə, Zülnarə Fərqanə xanım var, onunla şikayətimiz var. O çünki Gözüq Mərcanlı ilk dəfə gəlib çəkiliş eləyəndə İfadə xanımın kanalı ilə gəlmişdi, o da onu gətirmişdi yanında. İndi hal-hazırda o gəldi, sonradan təzədən gedib o biz şikayət elədiyimiz adamlardan, torpaq haqqında, qəbristanlıq haqqında elədiyimiz adamlardan onların əksinə bizə qərəzli çəkiliş eləyir. Biz ona görə də narazılığımızı bildiririk ki, jurnalistə yaraşan bir hərəkət deyil birinci. İkinci, kanal, onlar bizdən kanalın pulunu istədi ki, kanalın pul verəcək kanala, kanalın pulunu verdik. İndi bizdən yəqin bizim pulumuz az olub, gedib oradan çox pul aldığına görə bizim əksimizə danışdı. Xahiş edirik, bu haqda tədbir görəsiniz. Siz harada görüşdünüz, pul harada verdiniz ona? Gözüm Mərcanlı. Gözüm Mərcanlı, nə qədər verdiniz? 500 man. Nə deyə aldı pulu? Dedi, kanalın pulu, dedi, kanala ödəməli, ödəməyə görə. Ödəməlisiniz. O da çəkiliş elədi, getdi. Sonra da gəldi əksinə, həmin o tərəf gəldi, apardı, çəkiliş elədi. Artıq pul verdi, ona 1200 man pul verib. Deyir, qol bağı verib ona. İndi o da bizim əksimizə, qərəzliyimizə danışır. Əgər haqlı jurnalist haqlıysa, niyə əksinə danışır o? Düzü çıxarsın da, səhvi düzlüyə çıxartmasın. İndi siz bunu şikayətlə, nə şikayət? Şikayətimiz olur ki, bizim o verdiyimiz pulu qaytarsın, versin. Deməli, sizə Fərqanə xanım pulu alarkən, dedi, hansı kanallarda yayınlayacaq? İfadə TV, Kanal 13, Toplum TV. Öz kanallardır. 8. TV8. Bu çox kanallardır, yadımda qalmışdı. Yəni ki, aparvarda paylaşır. Harada yığılmışdı okullar? Kimdə yığılmışdı? Cəmaatdən yığılmışdıq da, yəni haqqımız tələb. Bəli, kəsiblardan, haqqımız tələb etmək üçün. Bunları kanalın pulunu ödəməkdən ötürü yığılmışdıq, gəlsinlər. Yol haqqıları ki olsun, kanalın pulu əziyyətlərdir. Gerçəkdir, əziyyətli yol haqqılarına görə biz o pulu verdik ki, bizim problemimizi işıqlandırsınlar. Bunlar geldi, işıqlandırdı, sonra getdi, əksinə işıqlandırdı. Xanımın ad familiyasını bilirsiniz? Fərqanədir. Siz kanal rəhbərinə müraciət eləmişsiniz? Elədim, Anar müəllim elədim. Anar müəllim dedi ki, get ver, şikayətini ver də, şöbəyə ver. Ve şikayətini elə pulun var. Para müraciət eləmiş, hansı bölməyə? Biz 19-a, yox, onlar 19-a müraciət eləyiblər ki, bizim adımızdan əksinə. Biz də Daxili İşlər Nazirliyinə demişdik ki, belə-belə. Bu qədər. Yəni, indi biz istəyirik ki, Fərqanə xanımdan bizim pulumuzu qaytarsın, versin. Əgər bir düz tərəfisə çəkiliş edirsə, niyə gedib ondan təzdən artıq pul alıb, 1200 manat alıb? Yəni, qol bağı deyirlər, kətdə yayılıb ki, qol bağı veriblər ona, 1200 manat da pul veriblər. Onu alıb, deməli, kim artıq, bəlkə 1 milyon verəcək. Onda səhv olan adam, düz olan adamları səhv çıxartmalısan. Mən... Məhməd Oğabçın, Məhməd Həsənov, Gözüq Mərcanlı kəs sakini. İlk dəfə olaraq mən bu çəkiliş idarəsini axtarıb tapmışam. Bizim əsas iki məsələmiz vardır, vacib məsələ. O axtarıb tapandan sonra İfadə xanımla ücraq olmuşuq. Ona xarş eləmişəm ki, məsələn, bizim bu vacib məsələni işıqlanırsın. İctimaiyyətə yaysın, ondan sonra biz olsun. Zatlar, jurnalistlər haqqı olmalıdır, düz olmalıdır ondan sonrasına. Jurnalistlər orqanın bir qanadıdır. Çünki o işi düz aparmalıdır. Bu da özü ilə Fərqanə adında bir nəfər gətirmişdir. O bizim çəkilişlərə, məsələn, ən vacib məsələ, İfadə xanıma minnətdarım. Ən vacib məsələ qabısanlıq məsələmizdir, ikinci məsələ torpaq məsələmizdir. Mənim şikayətim də olub icra hakimiyyətinin başçısına. Bunlar da İfadə xanım da mənim dəfələrlə soruşdu ki, qərəzçilik danışsan, mən qəbul eləmirəm. Mən dedim, yox, qərəzçilik yox. Biləndən sonra dedi, olar. Başladıq çəkilişə, nə lazımdır. Həmin Fərqanə xanım o çəkilişi bəyəndi. Gedir ki, doğrudur, belə olar, elə olar. Axı, jurnalistə bir yüz olmalıdır, jurnalist qanunu olmalıdır, jurnalist o düzgün tərəfini sevməlidir. Sonra bir zaman bildim ki, Fərqanə başqa, o əks tərəfə gəlib. Neyib yoxdur, gəlsin, etiraz eləmirik. Onun da sözü ola bilər. Amma haqqla ədaləti qarşılama olmaz. Sən Fərqanə xanım, sən jurnalistsən.
Həqiqi danışmalısan, həqiqəti yerinə yetirməlisən. Sən nəsər olur ki, orada təsdiq elədiyin, gedirsən kətdəki Bağdatla, İsmət müəllim var orada, tarix müəllimi, onun bizə qarşı olan ehtirazını qəbul edirsən, mən onların haqqında heç bir danışıq eləməmişəm. Nə üçün onların danışığını deyəmirsən ki, bilirsən qərəzçi üçün gəlməmişəm. Mən gəlmişəm haqq tərəfinə şikayətiniz varsa onu eləyin. O bunu demir. Kəndin arasında yayılıbdır ki, 2000 nəsən pul alıb, ondan sonrasına nə bilim, qol bağı verilib. Bu nə dərəcədə inandırıcıdır, nə dərəcədə yerinə yetirilməlidir. Jurnalist həqiqəti qanmalıdır, həqiqəti sevməlidir. Çünki ictimaiyyət onlara baxılır. Onların əgər əyrilik olsa, ictimaiyyət ona niyə inanmalıdır, niyə bel bağlamalıdır, niyə özünü nüfuzdan salır? Ona görə də gərək həqiqəti görəsən. Fərqanə xanım, mən qadın olmasaydın sən, mən kişi elə olsaydın, mən səninlə ayrı cür danışardım. Amma sən qadınsan deyə adam yoldaşı satmaz. Kimlə gəlmişdən onunla gedəyin. Getməmişsən, tək getmişsən, haqlını qanmalısan, haqlı tərəfdə olmalısan. Bir dəqiqə, Avçı dayı, uşaqlar, sizə bir dəqiqə gözləyin, uşaqlar, sizə təşəkkür edirəm. Bugün buradasınız. Mənim burada adım çəkilir, mənim saytımın adı çəkilir. Bəli, Avçı dayı bizə Cocuq Mərcanlı əhalisi bir qrup əhali mənə şikayətlə müraciət edib ki, bizim problemimiz var. Yəni ki, onlar Cocuq Mərcanlıya köç edəndən öz qəbirsanlıqlarından istifadə edə bilmirlər. Qəbirsanlığa gedib gələ bilmirlər və torpaq sahələri onları əkib becərmək üçün verilmir. Mən də onların şikayətlərini dinləmişəm və Cocuq Mərcanlıya Fərqanə Muradova ilə TV8-in əməkdaşı Fərqanə Muradova ilə bir yerdə getmişik. Avçı dayının dediyi kimi Fərqanə Muradova onlara söz verib ki, TV8-də, Kanal 13-də və Baku FM-də işıqlandıracaq bunların problemləri tez həll olunsun deyə və orada mənim yanımda, mənimlə birgə o söyləyib ki, televiziya, yəni ki, kanalın pulunu ödəmək lazımdır. Bəli, mənim yanımda Avçı dayı və Şöhrət ona cəmaatdan yığdığı 20 manat, 30 manat pulu bir yerdə toplayaraq 500 manat pul verdi ki, bu məsələlər, yəni ki, Kanal 13-də, Baku FM-də, TV8-də işıqlanacaq. Lakin dəfələrlə qarşı tərəfdə mən, ərzə mənə ünvanlamasına baxmayaraq açıqlama istədim. Hətta Cəbrayıl rayon icra başçısının mavinlə tapdıq müəllimə, zəng vurdum, açıqlama vermədi. Kənd icra nümayəndəliyinə zəng vurdum, açıqlama vermədi. Nədənsə qoçaq, çox qoçaq TV8-in əməkdaşı Fərqanə Muradova tezliklə qarşı tərəfi tapdı və şikayət mənə ünvanlanmasına baxmayaraq tək şəkildə Cocuq Mərcanlıya getdi və Cocuq Mərcanlı əhalisini demək olar ki, şikayətini yalanladı və mən uşaqlar, biz jurnalistik, bəlkə də məni dinləyənlər də olacaq ki, öz jurnalist yoldaşını burada satır deyir. Artıq biz görün hara gəlmişik, harada çəkiliş edirik. 19-cu polis bölməsinin qarşısında, çünki şikayətlər ünvanlanıb, Cocuq Mərcanlı əhalisi tərəfindən Daxili İşlər Naziri, cənab general Vilayət Eyvazova şikayət ünvanlanıb onların verdiyi pula görə və Fərqanə Muradova özünü müdafiə etmək üçün 102 xidməti yığıbdı. Anar müəllimlə əlaqə saxladım, mən də Cocuq Mərcanlılar da əlaqə saxladı. Anar müəllim dedi ki, mən də belə bilirdim ki, bizim kanal heç kəsdən bir manatda pul almadan işıqlandırır və bütün şikayətləri yerinə yetirir. Və dəfələrlə də o pul alınandan sonra da belə dəfələrlə Cocuq Mərcanlı əhalisini işıqlandırdı və onların şikayətini işıqlandırdı öz TV8-ində. Ona görə mən TV8-ə həqiqətən öz minnətdarlığımı bildirirəm və buradan da elan edirəm ki, nə Kanal 13, nə TV8, nə Baku FM heç kəsdən bir manat pul alıb işıqlandırmır. Fərqanə Muradova sadəcə olaraq o pulu aldı və mənə deyərsiniz ki, niyə o vaxtı demədin ki, Cocuq Mərcanlılara bu kanallar pul almır. Mən də sakit durdum bir həmkar kimi, dedi ki, dinmə, qoy mən o pulu alım, mən də dinmədim. Pulu aldı və bugün də cəmaatın pulunu qaytarmaqdan onları bugün Cocuq Mərcanlıdan bura 19-cu polis bölməsinə gətirilib. Amma çatdırım ki, sizə uşaqlar, bu məsələ Daxili İşlər Nazirliyində araşdırılacaq, Korrupsiya İdarəsində araşdırılacaq. Çünki Fərqanə Muradova o aldığı 500 manat pulu Cocuq Mərcanlılara
qaytarmayana qədər, qaytarmayana qədər bu məsələ davam edəcək. Mənim də burada çıxış etməkdə məqsədim odur ki, burada mənim adım hallandı ki, İfadə xanım, yəni özünüz də bilirsiniz, mənim İfadə TV İnformasiya Agentliyi və Kanal 7, mən buralarda da çəkiliş etmişəm, işıqlandırmışam Cocuq Mərcanlı və buradan da elan eləyim, bugün çox jurnalistlərimiz var burada. Çox şükürlər olsun ki, dövlətimiz, dövlətçiliyimiz bu işə reaksiya verdi. Bugün Cocuq Mərcanlının qəbirsanlığı özünə qaytarıldı. Cocuq Mərcanlı əhalisi artıq o qəbirsanlıqda ölülərini basdıra bilər və ölülərini ziyarət edə bilər. Bax, belə xeyirxah işlər görmək lazımdır. TV-lərə baş alçaqlığı yox, baş ucalığı gətirmək lazımdır. Əgər ki, bugün də mənim adım hallanırsa, bəli, buradan deyirəm, o 500 manat qaytarılana kimi Cocuq Mərcanlı əhalisi mənə dedi ki, sən də bizlə bərabər sürünəcəksən, niyə? Sənin gətirdiyin jurnalistdir, sənin gətirdiyin TV-nin əməkdaşıdır. Barı ki, və söylədi ki, Aqsaqqal mənə, qarşı tərəfdən 1200 pul və qoluma bir bilərzik aldım, bağladım deyən xanım, o 1200 puldan bizim 500 manatımızı qaytara bilər. Bax, burada məsələ budur. Buna görə də Fərqanə ilə mənim aramda çox ciddi narazılıqlar yaranıb. Ağzına gələn gəlməz sözləri danışır, jurnalistikaya layiq olmayan bir qadın, hər bir jurnalist haqqında pis ifadələr, pis fikirlər işlədən bir qadın, bir məxluq deyərdim mən o insana. Birinci insan qürurla danışanda evinə baxmalıdır, evinin içinə baxmalıdır, evindəkilərə baxmalıdır və cəmiyyətə kimi verdim, necə verdim, hansı simada verdim, ən azından ona baxmalıdır, sonra başqası haqqında durub danışmaq lazımdır. Sizə təşəkkür edirəm uşaqlar, bugün buradasınız, hamınıza dönə-dönə təşəkkür edirəm, çünki siz hər bir qapalı işin aydınlığa çıxmasını hər zaman istədiniz, hər zaman bir tərəfli işləmədiniz, ona görə də sizi tanıdığım üçün həqiqətən qürur duyuram. Zülm edən, damadı qəbirsanlığına qoymayan məmurla razılaşmasının əsas səbəbi nə idi? Rövşən bəy, dəfələrlə mən canlı yayımlarda, Xural TV-də də oldu, çıxışlarım oldu və qarşı tərəfi dinləməyə hər zaman hazır olduğumu dedim. Biz bir tərəfli agresiv çəkilişlər etmirik. Biz qarşı tərəfi də dinləməliyik. Bugün kimsə deyirsə ki, bəli, Oqtay Həziyev günahkardır, mən bir jurnalist kimi araşdırma aparmalıyam və qarşı tərəfi də dinləməliyəm ki, həqiqətən belə olmalıdır. Fərqanənin qarşı tərəfi gedib dinləməsi heç də bizdə mənfi qarşılanmadı. Sadəcə olaraq o qarşılandı ki, o gedib otlaq, başqa otlaq sahələrini çəkib, başqa yerləri çəkib, parkın başqa yerlərini çəkib göstərməyə ki, Cocuq Mərcanlılar artıq burada baxçalar gül açıb, Cocuq Mərcanlıları qəbirsanlığa Oqtay Həziyev yox, Kamal Həsənov yox, yəni ki, başqa qurumlar qoyur. Bəli, biz Oqtay Həziyev barədə, Kamal Həsənov, Cəbrail Nicra başçısı barədə çəkilişlər edəndən sonra bugün qəbirsanlığa icazə verildi. Buradan da orada əməyi keçən bütün insanlara həqiqətən təşəkkür edirəm və sizin sualınıza cavab olaraq deyirəm ki, qarşı tərəfi bir tərəfli dinləmək lazım deyil. Bir tərəfdən pul alıb, əl haqqı alıb, zəhmət haqqı alıb, belə deyək də, pul alıb 500 manat işıqlandırdığımız bir şəxsi 1200 manat əvər müqabilində biz başqa cür işıqlandırırsa, bax, bu olmaz, bu jurnalistika deyil. Orta məktəb qutarıb, pravadnik işləmiş birinin jurnalistika gəlməyi heyrətdir, həqiqətən heyrətdir. Anamaya amana deyən heyrətdir. İndezit sözünü, insidət sözünə indezit deyənə həqiqətən heyrətdir. Mən belə insanla, belə jurnalist, belə inanırsınız, həqiqətən özümü hər çox yerlərdə vəsiqəmi belə gizlədirəm ki, mən heç kiməm belələrinin yanında. Həqiqətən çox utanç verici bir haldır ki, pul yığmaq üçün jurnalistika gələnlər qulağını açıb eşitməlidir ki, jurnalistika pul yığmaq üçün deyil, jurnalistika hansısa yetimini, yesirini gəlib bu jurnalistikada 500 manat, 300 manat alıb dolandırmaq demək deyil. Jurnalistika gəlib öz həyatını, öz yaşadığın həyatı, hansısa namuslu, qeyrətli bir ananın, bir qadının həyatına qoşub danışmaq demək deyil. Biz hamımız bunları, hamımız araşdırmalıyıq, biz bunu ictimaiyyətləşdirməliyik ki, mən burada bugün 30-dan 40-dan çox adam görürəm ki, Fərqanə Muradova üçün burada şikayətçidir. Burada şikayətçidir. Buyurun xanım. Sağ ol. Salam, hər bir gün xeyir olsun. Mən də şikayətçiyəm. Niyə şikayətçiyəm? Məzmun gətirəcəm.
Bu yaxınlarda bir şəhid ailəsi var idi. Bizi dəvət eləmişdi ki, gəlib çəkiliş eləyəsiz Şəhidlər Xiyabanında və mən orada çəkiliş elədim. Və mən orada çəkiliş eləməyimə baxmayaraq, Arifə xanım adında bir jurnalistimiz var, düzdür, haqqına girmişəm xanımında. Elə bildim ki, odur. Səhərsi günü bu insan mənim körpə uşağımı söydürərək xarici ölkədə, bilirsiniz də, mən ad çəkməyəcəm ki, reklam olmasın, xarici ölkəyə 500 manat ötürərək mənim körpəmi, mənim övladlarıma xələl gətirərək Bu Fərqanə xanım deməyə belə mən utanıram. Mənim uşağımı, mənə ləkə gətirməkdən ötəri, mənim saytımı ləkə gətirməkdən ötəri bu insan ondan da istifadə eləmişdir. Mən buradan deyirəm, Fərqanə, sən düzdür, getmirsən çəkilişlərə mənlə, yəni biz bir qabdan çörək yemişdik. Məni də yönəldirdi ki, başqa bir adam elətdirirdi bunu. Yəni, bunun üstü bağlansın deyənə. Amma bu günlərim elə bir insanlar var ki, onun üstünü açırlar. Bax, gözəl bacım, gözəl jurnalist üstünü açdı. Ruhiyyə xanım, bir söz yadıma düşmüşkən deyim uşaqlar, biləsiniz, belə korrupsiya ilə pul alma ilə əlaqədər bir dəfə də Xaçmaz rayonunda Fərqanə Muradova. Fərqanə Muradova yenə TV8-in adından RES-TV deyə bir TV-nin biz Vüsalə xanımı çox gözəl tanıyırıq. Vüsalə xanıma çox böyük hörmətimiz var. Şükürlər olsun ki, bugün artıq ondan çalışmır. Həqiqətən, o gözəl, sabahlı bir jurnalistdir. Vüsalə Həsənlidən söhbət gedir. Fərqanə xanıma da bir cinayət işi Xaçmaz rayonunda. Şəhid anasından 600 manat pul almışdır. O zaman açılmışdır və Fərqanə yenə əvəzin qızıllarını Bizim canımız gözümüz jurnalist əvəzin qızıllarını banka qoyaraq həmən işi getdi orada bağladı. Bunu da biləsiniz. Mənim heç bir kəsdən çəkinəcəyim yoxdur. Buradan Fərqanə Muradovaya çatdırıram ki, öz ailəndə baş verənləri heç kəs üçün ünvanlama. Bir onu demək istəyirəm ki, mənim xarici ölkədən körpə uşağımı söydürərək mənim oğlum rəhmətə gedibdi və mən bu günlərim aşkarlamışam ki, Bunu edən Fərqanə olubdu və çox xahiş eləm. Bununla bağlı mən bütün yerlərə müraciət eləmişdim və yenidən də müraciət eləyəcəyim ki, mənim aləmə, belə deyək, bu günlərim xələf gətiribdir və mənim işlədiyim yerə Xəbər Ekspresin rəhbəriyəm və ora xələf gətiribdir. Ona görə bu insanı mən yenidən məhkəmələrə verəcəm və haqqımı tələb eləyəcəm. Mənim körpə uşağım, rəhmətli oğlum söylə bilməzdi. Və bununla bağlı mən həmin yerlərə yenidən müraciət edirəm. Buradan da demək istəyirəm ki, Fərqanə sən... Kimə yönləndirilmişdi həmin söhbətlər? Arifə xanıma yönəldilmişdi. Deməli, mən elə bilmişdim ki, bunu eləyən Arifə xanım reportör azdır, əgər səhv eləmirəmsə. Amma buradan səslənirəm ki, sağ olsun, Fəridə xanım bütün hər şeyi aşkarladı və yerinə düşdü. Mən yenidən prokurorluğu qaldıracam bu işlə bağlı. Xarici ölkədən mənim ölən oğlum söylməli deyil. Bununla bağlı hər yerdə çıxış edir. Bir dəyər uşaqlar, sizə xatırladım ki, bugün dövlət